Azərbaycanın xarici siyasəti heç zaman bu qədər bərbad olmayıb. Mən sizi yadınıza salmaq istəyirəm. İlham Əliyevin ən çox övündüyü xarici siyasətidir. Əbülfəzl Elçibəy hökumətinə qarşı ən böyük iradlarından biri güya xarici siyasəti bilməmək idi. Qonşularla münasibətləri tənzimləyə bilməmək idi. Hansı ki, Elçibəy hökumətinin avtoritar qonşularla problemi var idisə də, amma dünyada böyük hörməti vardı. Və o hörmətin sayəsində biz BMT-dən bu gün də haqqında qürurla danışdığımız o qətnaməni keçirə bilmişdik. Amma bu gün Azərbaycanın vəziyyəti necədir? Çox təəssüf ki, bizim vətənimizi bu günə salıblar. Ona görə ironiya ilə danışmaq olmur. Bu gün Azərbaycan hakimiyyətini, ölkəni elə bir vəziyyətə salıb ki, vaxtilə deyirdi ki, balanslı şəkildə hamı ilə dostluq, indi də balanslı şəkildə hamı ilə düşmən olur. Deməli, qonşuluğumuzdakılarla məsələ aydındır. Rusiyanın separatçı erməni ordusunu Qarabağda bəslədiyini Müdafiə Nazirliyi də təsdiq edir. Bunu bir il bundan qabağa qədər, 6 ay bundan qabağa qədər ancaq biz deyirdik. Bugün rəsmən deyirlər. Artıq imkanları yoxdur cığallıq etməyə. Rusiya Azərbaycanın ərazi bütövlüyünə imkan vermir. Rusiya sərhədlərimizə nəzarətə imkan vermir. Rusiya Qarabağdakı separatçı ordunun çıxarılmasına imkan vermir. Rusiya Azərbaycanın ərazi bütövlüyü şərti ilə Vaşinqton planı adlı planın həyata keçirilməsini sabotaj edir. Erməni xalqına müraciət edir ki, əgər qabağını almasaz Qarabağ qalacaq Azərbaycanın tərkibində. Rusiya ilə münasibət aydındır. Amma çox təəssüf ki, bizim üçün aydındır. Rəsmən dünyanın qarşısında biz Rusiyanın hələ də müttəfiqiyik. Hansı ölkənin müttəfiqiyik? SSR-i iki imperiyasını qurmaq istəyən, Ukrayna torpaqlarını işğal edən, bütün dünyada yalnız və yalnız təcrid olunmuş diktaturaları ətrafına toplamış, onların da sayı şükürlər olsun artıq 3-5 qalıb. Dünyadan təcrid olunmuş Rusiyanın müttəfiqi kimi gedirik biz. Deməli, özümüz, deyir, içimiz özümüzü yandırır, çölümüz özgəli. Özümüz Rusiyanın bu imperiya siyasətindən ən çox zərər çəkən, amma beynəlxalq aləmdə də buna görə məzəmmət görür. Çox təəssüf ki, son vaxtlar İranla da münasibətlər çox gərginləşib. Əlbəttə ki, İran rəhbərliyi tərəfindən bu münasibətlərin gərginləşdirilməsinə xüsusi təşəbbüs göstərildiyini biz hamımız görürük. Ola bilsin ki, bu qonşu ölkənin onsuz da ona qarşı beynəlxalq aləm tərəfindən artan təzyiqlərin bir gün hərbi qarşı durmaya çevrilə biləcəyi ilə bağlı, ehtimalları ilə bağlıdır. Ola bilsin ki, bizi zəif həlqə görür ətrafda, ona görə bizimlə agresiv davranır. Azərbaycan xalqı da, İran xalqı da, İran rəhbərliyi də bilməlidir ki, Azərbaycanın daxilindəki bütün yaşadığımız haqsızlıqlara rəğmən, Azərbaycan xalqının bu hakimiyyətdən, 30 illik ailə hakimiyyətindən bir gün görməməsinə rəğmən, Azərbaycan xalqının bütün milli sərvətlərinin talan edilməsinə rəğmən, Azərbaycan dövləti, onun ərazi bütövlüyü, onun müstəqilliyi hər bir Azərbaycanlının qırmızı xəttidir. Heç bir xarici güc Azərbaycan xalqının milli birliyini küçümsəməz. Heç bir xarici güc Azərbaycan xalqının milli gücünü kiçik saymasın. Azərbaycan xalqı istənilən gücün qarşısında öz dövlət müstəqilliyini, öz ərazi bütövlüyünü qorumağın yolunu bilən bir xalqdır. Amma Azərbaycan xalqı hər hansı bir yeni bir hərbi avanturaya cəlb olunmaq da istəmir. Bunu da biz açıq şəkildə deməliyik. Diplomatiya nədən ötürüdür? Diplomatiya savaşların qarşısını almaqdan ötürüdür. Biz istəmirik ki, Azərbaycanla İran arasında bugün generalların dili ilə gedən o söz savaşı sabahlar isti savaşa çevrilsin. Ona görə də əlbəttə ki, ilk növbədə İran rəhbərliyinə müraciət edirik. Bu aqressiv siyasəti durdurmaq lazımdır. Xüsusilə də Ermənistanın bu dərəcədə dəstəklənməsi, özünü İslam Respublikası adlandıran bir hökumətin Ermənistanla bu qədər qeyri-məhdud bir müttəfiqlik yaratması Azərbaycan xalqının bütün təbəqələrini incidir. İnancılı kəsimi də incidir. Nəinki dünyəvi kəsimi, inanclı kəsimi də incidir. Bu səhv siyasəti durdurmaq lazımdır. Qonşu ilə düşmənçilik etmək lazım deyil. Azərbaycan hakimiyyətini
müraciət edirik. Dövlət idarə etməsi məsuliyyət tələb edir. Biz balaca, güçsüz, zəif Ermənistanla savaşın nəticələrini 30 ildir qaldıra bilmirik. Əlavə bir, ciddi bir hərbi qarşıdurma istəmirik. Bizim torpaqlarımızın hansısa bir savaşa ev sahibliyi etməsini istəmirik. Diplomatiyaya ağırlıq verib və bu söz savaşını isti bir savaşa çevirməyə imkan verməyin. Azərbaycan xalqı bunu da istəyir. Bunu da biz uca səslə ifadə eləməyi bacarmalıyıq. Və nəhayət, bu qədər qonşuluğunda problemi olan bir ölkə, bir ölkə düşünün ki, dünyanın iki dünyaya meydan oxuyan ölkəsi ilə qonşudur. Hər ikisində münasibətlər gərgindir və ona dəstək ola biləcək beynəlxalq aləmə də özünü qapadıb. Budur İlham Əliyevin zəhv siyasəti. Bugün təəssüf ki, bizim bu qədər gərgin ikən münasibətimiz İranla, Rusiya ilə, Avropa Birliyi, ABŞ-la da münasibətlərimiz yaxşı deyil. Siz Dövlət Departamentinin insan haqları haqqında hesabatını okudunuz mu? Azərbaycan hakimiyyəti qanunsuz olaraq vətəndaşlarını həyatdan məhrum etməkdə ittiham olunur. Bəs Avropa Parlamentinin qətnaməsində Azərbaycanın bütün demokratik təsisatlarının məhv edilməsi qeyd olunur. Bu vəziyyətdə Azərbaycana rəhbərlik eləyən şəxslərin məsuliyyəti nəyi tələb edir? Bu vəziyyətdə tək bir yol var dövləti milləti qorumağın. İlk növbədə xalqına doğru açılacaqsan. Bu qədir bilən, bütün edilən haqsızlıqlara rəğmən 2-ci Qarabağ savaşında öz qətiyyəti ilə, təmənnasız cəsarəti ilə tarix yazan və yumruq kimi birləşmiş Azərbaycan xalqına sarılacaqsan, dışdan gələn güclərin birlikdə dəf edilməsi üçün Azərbaycan xalqına doğru addım atacaqsan, onun sərvətlərindən nəhayət gözünü çəkəcəksən, suyundan gözünü çəkəcəksən, torpağından gözünü çəkəcəksən, neft sərvətlərindən toplanmış milyardlarını uğurlamayacaqsan, onun hüquq və azadlıqlarına hörmət eləyəcəksən, Əlzamin Salayev kimi qeyrətli oğullarını məhbəsdə çürüdüb məhv etməyəcəksən, 54 gündür insanı aclığa sövq eləyiblər, insanı intihara sövq eləyirlər və Əlzamin tək deyil, Niyaməddin, Əhmədov və bütün bizim cəhbəçi və qeyri-cəhbəçi siyasi məhbuslarımız, ölkənin əqidəli insanları, onlar məhv edilməməlidir, siyasi məhbuslar azad edilməlidir, ölkədə çox partiyalılığın ön açılmalıdır, ölkədə siyasətin ön açılmalıdır, millətin danışmasına, özünü ifadə etməsinə imkan yaradılmalıdır ki, bu millət bütün xarici güclərin qarşısında güclü olsun. İkincisi, Azərbaycan xalqı öz müstəqil dövlətini quran vaxtdan onsuz da avrointeqrasiya deyib. Bizim milli öndərlərimiz böyük Məhəmməd Əmin Rəsulzadə və böyük Əbülfəz Elçibəy Azərbaycanın yerini harada görürdü? Biz Azərbaycanı Orta Şərqin avtoritar rejimi kimi görmək istəmirik. Biz Azərbaycanı diri dövlət kimi görmək istəmirik. Biz Azərbaycanı avtokratiya kimi görmək istəmirik. Biz Azərbaycanı ailə hakimiyyəti kimi görmək istəmirik. Biz Avropanın bir parçası olmalıyıq və bunu uca səslə